Hər vaxtınız xeyir olsun dostlar. Sözsə maşın bazarına salamlayıram. Bir dənə qəşəng 4 faramız var. İli 98-ci il 2.3 motor. Qardaşım təqdim eləyək. Demək, qardaşlar, maşınımızın təkərləri təzə. Motoru, karovkası, mostu qaydasında. Rulavoydu qaydasında. Kondisionerdi, petli işləyə vəziyyətdədir. Lükudu işləyə vəziyyətdədir. Qəşəng vəziyyətdə pallovkaya belə ehtiyac yox. Qardaşlar, altında çürüyü pası yoxdur. Gəlsən? Hə. Sənədlər qaydasında hazır otursür maşın. Belə deyək, salondakı tərtəmiz çiçək kimi. Baxımlı avtomobildir, salonuna bir dənə bax. Qardaşım, avtopilotuna qədər işlək. Belə deyək, qardaşlar. Təbii ki də elektron karovkalı azərbaycanlı ili 98-ci il. 2.3 motor. Mercedes-in ən gözəl motorlarından biri olan 2.3 mühərrik avtomat karovka. Hə, demək qardaşlar, nəqd qiymət bu 4 faramıza 10.700 manatdır. Kredit imkan ödəniş isə 4.700 manat. Real, təbii ki, gələn olsa yenə də yerində yüngül şirinlik olacaq. Bura Hövsan maşın bazarda hər birimizin yolu. Gözləyirik qardaşlar, sağ olun. Hər vaxtınız xeyir olsun dostlar. Hövsan maşın bazarına salamlayıram. Bir dənə qəşəng 4 faramız var. İli 98-ci il 2.3 motor. Qardaşım təqdim eləyək. Demək, qardaşlar, maşınımızın təkərləri təzə. Motoru, karovkası, mostu qaydasında. Rulavoydu qaydasında. Kondisionerdi, petli işləyə vəziyyətdədir. Lükudu işləyə vəziyyətdədir. Qəşəng vəziyyətdə pallovkaya belə ehtiyac yox. Qardaşlar, altında çürüyü pası yoxdur. Gəlsən? Hə. Sənədlər qaydasında hazır otursür maşın. Belə deyək, salondakı tərtəmiz çiçək kimi. Baxımlı avtomobildir, salonuna bir dənə bax. Qardaşım, avtopilotuna qədər işlək. Belə deyək, qardaşlar. Təbii ki də elektron karovkalı azərbaycanlı ili 98-ci il. 2.3 motor. Mercedes-in ən gözəl motorlarından biri olan 2.3 mühərrik avtomat karovka. Hə, demək qardaşlar, nəqd qiymət bu 4 faramıza 10.700 manatdır. Kredit imkan ödəniş isə 4.700 manat. Real, təbii ki, gələn olsa yenə də yerində yüngül şirinlik olacaq. Bura Hövsan maşın bazarda hər birimizin yolu. Gözləyirik qardaşlar, sağ olun.